Adından söz etdirir. Səsi ilə seçilən, ifa etdiyi mahnılara həyat verərək yaddaşlarda qalmağı bacaran o öz Emin Cəbrayılov haqqında danışacaq bugün. Həyatda elə insanlar var ki, onların yeri dolmur və bizim üçün xüsusi bir dəyərə sahibdir. Bəs Emin Cəbrayılovun adı gələndə sizin gözünüzün önündə hansı xatirələr canlanır? Sualım hər ikinizə ünvanlanır. Yara var ki, sağalır, qasına bağlayır. Ancaq Eminin bizə yaşatdığı yara sağalmıyor, mənə sağalmayacaq. Niyə görə? Eminin uşaqlığı gözümü qabağında keçib də mən. Bura çətin keçib onun uşaqlığı. Həddi çətin keçib. Anası olaraq iki uşaq saxlamadan ötəri qoşulurdu qadınlara, gedirdi Rusiyaya. İki ay, üç ay olmurdu, gəlib bizdə qalardı. Ən çox bizdə. Niyə görə bizdə qalardı? Mam onun böyük xalası idi. Və mənim həyat yoldaşım onlara çox gözəl baxırdı, həmişə. Emin ağır günlərdi, tərk eləmişdi, şey, tanınırdı, sənətin daldan düşürdü, nişanlamışdı hətta. Çörək gətirirdi, qazanırdı, toylara millət onu sayırdı. Anasının üzü güldüyü halda şey, Emin həyatını dəyişdi. Emin ilk dəfə 7-17 televiziya müsabiqəsi, Ümid 91, Bu yarışmalarda olub, İzzət Bağırov, Lala Məmmədova, bunlar bir yerdə olublar. Allah rəhmət eləsin, İslam Rüzeyevin ansamblinin Bakı haqqında aşıq mansı vardı, aşıq Şakirin, rəhmət deyin. Belə o ifa edir. Bir də bütün bu Aftandis Rafilov, Vəli Qədimov, yəni bu məşhurların da bir kisi var. Bütün hamısını bura aqanyuqlarında, məktəblərində, hamı, bir də adamın sözü sözü. Qonşu gəlir ki, Emin, salı gəlib 10 dəqiqə oxuyarsan da, mən bir gün son günə girdim. Emin otkaz eləməzdi. İşi gəlib orada iki mahnısı da oxuyub gedərdi, mütləq, mütləq qaydada. Heç var. Onu da hamı çox istəyirdi. Əslində biz videolardan izləyən zamanda görürük ki, üzündə bir qəribə bir təbəssümü var. Və tamaşaçıya efirdən də o xoş, pozitiv təsir bağışlayır. Mən saat 3-də gəlib, gördüm ki, bu deyil, böyük oğulman dost idi. İkinci mərtəbədə bunlar olumluğa Emin sözləri deyib gülürlər. Çox belə komik sözləri vardı, atmaca sözləri vardı. Çünki onun atası da sənətkar idi və dayısı da, anası dayısı Emin Başaqayev böyük sənətkar idi. Daim balaman çalan idi. O bəyin uğramasında o aşıq ırzanın böyründə balaman çalır. O bəyin daimdir. O da var eşitdi. Yadımda da deyir ki, Respublikada zurnanı çalır həsrət, həsrət aşıq o güc salır. Balamanı daim kimi çala yox idi. Güclü sərkədir. Məsələn, Zeynəb Xanlar tanıyırdı onu, Vəli Qədimov idi, sonra Sahir idi, sonra Niyaməddin idi. Onlar hamısının dostu, hamısı daim gəlir, gəlir, güclü uşaq idi, görmüşdü. Ailədə vardı oxumaq, genində vardı. Ancaq bu Eminin səsi Allah elə vermiş ki, qəlb oturan yumuşaq səsidir. Emin də aura güclü idi. Oxuyur da, gülür də, belə üzü gülürdü, hamı ona. Qadına deyirəm ki, qadın vardı, gəlirdi ki, axıracan toyda otururdu ki, uşağı Eminə oxşasın.
Allah'a and olsun bu inan ona sevmedi. O ola şey. Emin bir defa bir tek geldi dedi gitti. Sevil var. İsmet Kavuk Kisesi de olur. Köhnelerin Kisesi de olur. Hündür kaldığında. Emin'i el örgeçtirmiş ki bu bütün toylarda gelir ki üzerlik bakıyordu başka bir gözle kapşağı. Emin'i ile koruyor daha. Emin'e vakti olur toyda gelir bir kübü cimde pul olmur diye. Arada o dedi ki evin uşağım kasede çalıp pul verir. Bu dedi oğlum kasede çalıp pul verir. Bu parmetse bunu kasede gelirdi. Böyle uşağı idi. Biz yap zar mellim olsun ya emin olsun. Kimsesi at sana ya balola mellim geldi dokma. Diyorsan kasım bir adamda imkanı yok dedi ki. Öyle bir de bunun pulu göğden gördü de maaşa başlıyor. Ne olmuş geldi bunu. Dedi ki mesela ne yapacağım kasede pul verir. Ya derman pul verir. Kasım var. Bunlar çok pul verirdiler. Öylesi de var ki öyle bir yiçirdi dedi ki. Ama herkes var pul verir de yiyip içmeksin. Ya verirler ya vermiyor. Vermeyen de damar çözü. Emin öyle şey görmemiş takım meselesi. İşledim ki Emin kimse gelip Emin ona 100 mafıl verir meselesin. Sordum ki sen kimde o verir sen o pulu? Ben ölmüşem sen ona pulu verirsen. Sersi o adamı ben dedim sen niye? Benim almışım da pulu galet etmişim. Böyle şeyler olur da Emin ona etraf demeyirdi. Gizlidir. Hatta ben çatırdılar ki falan gez. Falan gez. Pulalım. Televizyada efirlere çıkmağa, sənətdə qabağa getməyə ona kimler daha çox dəstək olurdu? Mən, anası, ulan, en çok mən. Ne tane destek? Mesela sen Bakı'ya gitmeye yola salırdı, mecbur idi. O kim öyle de... Bəs tanımışlardan kim destek olur? Esas onun atasının tarafından. Zöhrə Abdullayevə neçə dəfə onu dəvət elədi, yanında apardı, tanıtırdı. Ramil gibi. Ramil gibi. Ve belense. Başka o evde oturur, Bakı'da anası yanına gelemeyirdi. Bakıda onu nakat çağırırdılar. Hamı çağırdı. Bak Cavanşir müəllim neyse defa meclise gelip gelip Şirvan'da evini götürüp apar meclise. İki gedik orada seyahat istiyorlar. İstiyan var. Hem sesini istiyordu ki okumağını istiyordular. İstiyordular inşaat edilir. Bu uşağın geleceği var. O zil inşaat edilmek istiyordular. O da kısmet olmadı böyle. Ben çok okudum meclise. İzzet müəllim özü. Bu bir kasım diktirmişti. Ah bir şey. Yaraşırdı. Seher gün İzzet müəllim diktirdi. Kasımı çıktı. Dedi, bak dedi ya onu Ferit gibi, bu köneyle o geçmiyor. İzzet'e çatdırmışlar, o İzzet o tezgün değişti. İzzet benim başka cür giydi, bu diğer zövkle. Çok zövkü, güçlü uşağı. Kısa zaman ərzində o özü tanıyıb, yaxın olan Akşin Tariloğlu da o izlə bağlı xatirələrini bölüşüb, izləyək. 2004-cü il idi, Kamran Əsəlinin musiqili meydan verişi vardı. Zəng elə ki, Akşin, nə tərsən, neymişsən, sağ ol. Mən... Bu verişə çıxıram musiqili meydan. Mənlə çıxa bilər. Özünün də gözəl ansamblu var da. Dedim mənim gözüm üstə. Niyə gəlmirəm sən? Səndən artıq oxuyanla gəlib çıxacağam. Getdi o veriş də çox uğurlu bir veriş oldu. Ya o qədər baxımlı bir veriş oldu ki. Ondan sonra da daha populyarlığı artdı Eminin. Oradan sonra ilə sonra mütəmadi olaraq Bakıya gələndə görüşürdük. Studiya məsələn zapis olurdu. Mənim gözüm üstə zəng edir dedim baş üstə. Nə sənin qulluğundayım, çünki sən yaxşı oğlansan, həm də yaxşı sənətkarsan, yaxşı oxuyansan. Onun bir neçə mahnılarında ifa elədim. Yandım aman, öldüm aman. Bir mahnısı vardı, çox gözəl mahnıydı. Özü də çox gözəl oxumuşdu. Özündə mahnılar yazırdı. Yəni, çox istedadlı bir oğlan idi. Yandım aman, öldüm aman, dərdəli. Eşitdiyiniz bütün o studiya çalışmalarında, yazılarında saz varsa deməli onun hamısını mən ifadəmişəm. Birini yadıma saldım, o biri mahnılarda bəlkə indi baxsaq YouTube-da var, yadıma düşər mahnıları. Yəni bir neçə mahnılarında ifadəmişəm. Valla bu qısa müddətdə o elə parlayırdı ki, indi məsələn sosial şəbəkə var, nə var? Bir dənə video çəkirsən, YouTube var qoyursan, axşamdan adam tanınır, adam çox əziyyət çəkirdi, zəhmətli oğlan idi, çox zəhmət çəkirdi. O qədər parladı ki, bu qısa müddətdə, yəni o deyirlərə namı bütün ölkəni yaydı, öz yaşadığı Şirvan şəhəri, o zonaları, bütün hamı çox istəyirdi. Mənə elə gəldi, elə deyirlərə göz yoxdur, valla adamı elə göz nəfis yıxır. Həm də yaraşıqlı oğlan idi axı. Adamı göz yıxır, valla, göz yıxan evi heç nə yıxmır. Qəddi qamətli oğlan idi, səhniyə yaraşan bir oğlan idi. Yaşasaydı Emin ona baxıb bir iki gənclər özünə bir örnək götürərdi, bir oxumaq yolu götürərdi. Sağ olsaydı, mən bilirəm ki,
daha da o sənətin pik zirvəsinə gələcəkdi. Daha da gözəl musiqilər, gözəl ifalar oxuyacaqdı. Emin inandırım sizə ki, boş vaxtı yox idi. Onu o zona, Şirvan zonasında, Bakı şəhərinə də çox dəvət edirdilər məclislərə. Ölüm xəbəri mən Bakıda yox idim, səfərlərdə də olduq, testdir. Onda deyəsən Kipirə getmişdim mən. Bakıya gələndə mən eşitdim ki, belə bir xəbər çox pis oldu. Belə inanmadım, düzü inanmadım. Ya, niyə? Qardaş, nə olub? Emin sağlam, gözəl, göyçək, gül kimi oğlan taliyyənin qisməti deyil. Onun da cavan yaşında taliyyə bura qədərmiş. Bir dəfə el şənliyində idi, Emin təzə ilin ağzı qalmışdı. Aftandi İsrafilov idi, Sadıq Zərbəli. Həmin o siz dediniz kimi, o da orada Sadıq müəllimin Aftandi İsrafilov, Allah rəhmət eləsin. Aftandi İsrafilov. Dedi ki, o uşağı nəzər apardı. Düzü, mən inanmıram belə şeylər, nəzər. Yəni, qismətdir, Allahın deyə, sürət olub, maşını avtomobil. Bəli, nəzərə gəldi. Uşaq tez bir zamanda maşını alıb, o vaxtı maşını almaq, filanın bəs, tez inkişaf eləmək, tez tanımaq. Bu adamın ayın ərzində bir ayda bir dəfə vaxtı olmurdu ki, onun anası da vaxtı xalası, bizim nəsil tayfa, hamısı muğamı, hissələri dedir, hamısını bilir. Anası gəlir, qulaq asılır konsertində. Gələr ki, Emin, sən filan yeri düz oxumadın. Hə, musiqiçi ailəsində doğmağının önəmi var. Hə, bəli, musiqiçi ailə. Naxadı Emin oraya cəldir, sərsi oxuyur, anası deyir, anası deyir, əla, indi yaxşı olmuşsan. Anası ona çox dəstək oldu. Nəsil, hamımız, bütün məclislərimizdə Emin olması mümkün deyirdi. Bir dəfə getmişəm, məllətlə gələr, bağımı aparmışam. Onlar bir hükmət olur, biz köneşədə xüsusiyyəl deyirdi. Yürüm ki, qız uşağı deyirəm, niyə deyirəmsa bula, bir də doğmuşam. Əmin olar, bizdən bildi də Emin bizim məktəbdə bıraxılışdı bacımın. Gəlsin biz də birinci sinif gedirik. Gəldim, gördüm, yatıb yazıq, yorum, bakın, hansı. Dedim, xoq, durğuz onu gəldi, Əmin. Mənim də adım gələn kimi gəlirdi. Gedib uşaqları sevindirirdi, qoymaz uşaqları qəlbi qırılsın. Ona qədər cəmat onu çox istəyirdi. Həm də o vaxtı sosial şəbəkələr bu qədər aktiv deyildi. Bəli, yox idi, nə aktiv olacaq, yox idi. İndiki cavanlar o tanımadı, ancaq yaşlı nəsil, bizə qədər nəsil, 80 yaşında, Eminin 79-cu doğulduğu ildən bəri hamı onu xatırlayır, bir də xatırlayır. Biz indi baxdığımız, izlədiyimiz o görüntülər ən çox o musiqi toyları idi olar. Bəli. Yəni o piyanist anarın toyu idi, zərb ifasəsi, nəzirin toyu idi, ancaq musiqi toyu idi. Özünüz də gördünüz, Ənvər Sadıqov, skripka Ramil Həsənov, Elman Namazoğlu. Mən öz toyumda da üzr istəyirəm. Olub Aftandi İsrafilov, Ramil yenə skripka Həsənov, Zahid Rəhmətli, Klanet, Allah rəhmət. Emin özü oxuyub təkcə. Vəli Qəniyevdən İsraf Eliri, Reysel Qarayev. Bunlar daima görə bizim məclisi hamısı gəlirdilər, özü ki, Beslov gəlirdilər, deyək ki, gəlirdilər. Bildiyim qədərlə siz eşənliklərinə birlikdə geçmişsiniz. Həmin vaxtı başınıza gələn maraqlı hadisələr, maraqlı xatirələrdən istəyərdim danışasınız. Ona yaddan qalan hadisə Eminlə ancaq təbəssüm idi, gülürdü, özünü saxlayamırdı. Hətta bu oxuduğu zaman nəsə gülməli, nəsə kimsə görəndə, ya saçını kimsə düzəldib, elə mikrofonda da hətta saxlayamırdı. Yəni, yumor hissi yumor, güclü olur. Yumor, məsələn, biri oynayır. Biri xaçın belə düzəldi, onu görürdü, gülürdü, sonra da bəzirdi. Reaksiyonlar olur da içkili məclisdəkin. İndi yaşda da, oynayanda nəsə əyağının əqqabısı çıxdı bunun. Nətər oynayırsa əqqabısı çıxdı, düz Eminin başını, az qala dəymiş də başına. Bu da bilə hissəndi, dedi, qardaş, ehtiyat da oldu, əqqabın başıma demişdi. Qardaş da qaydasın ki, başıma kaska qoydu. Qoreci. Yəni, özü başladı gülünləyə, özü o deyənən mədə də çıxdı qaçdı söylə ki, mənədir bu belə. Bir də eşənli idi, bu da qovum idi, bu əlvaramda. Bu gəlinlə bən kimsə hədiyə edirdi, hədiyə edirdilər. Lirik musiqi, Emin doktoru qurağı da bu oxumur. Lirikdə deyən nəsə ifa edin. Biz də Zahur qardaşım, mən Tofiq Ulevin əsərin Bəxtiyar Kino filmindən. Əziz dost, vals. Bu ifa etdik, gözəl əsərdir. Bu yerindən oxudu, başqa müğənni var, çox istəyir onun səsi ilə. Sonra bir neçə vaxt keçib üstündən o həmin bəyə görüb, deyirəm, yaman, bizim toyda bir də oxuyan olub, o kim idi? Bu vurulub, heç kim olmayıb. Bəyəndə adı Ramil dedim, Ramil heç kim olub. O vurulub, bu hədiyə verində kimsə başqa adam oxuyur oxu. Deyirəm, nə oxuyur? Deyir, əziz dost, Bəxtiyar Kino filmindən musiqi oxuyur. Dedim, yox, Emin özü də o da. Emin olub, yamsılı bir yana bazarırdı o da, hər hamı. Yəni, aktyoru da bazarırdı. Kimi deyirsən, məsələn, kimi deyirsən, bazarda onun parodiya etməqi. Yəni, o istəyədadı var deyəmin.
Adam var ki ben ziyan edip bir gün 5-10 mat gelmedi dedi, bana dert edilir. Bu adam dert edilmirdi. Ancak demek gülmek. Bak bu yedi ben olan kendi. Ha? Nikbin insan. Beli çok böyle. Her şey bile ürene salardan dürdü. Emin geldi önce bayrağı dedi hamur için. Özü olmasa da ifaları bugün de yaşayır. Bəs ifa etmək istəyib də edə bilmədi. Hər hansısa bir işə oldu mu? O deyim mən, dəqiq deyim də. İbrahim Tatlıses ilə oxumaq idi. Ha, arsı duet oxumaq idi. Arsı o idi, ən çox istədiyi İbrahim Tatlıses idi. Ancaq var idi, elə müdü var idi. Çox ümid edir ki, bir yer oxuyum onunla, İbona. Çox sevirdi, fanat idi İbrahim Tatlıses'in. Onun mahnılarını mükəmməl ifa edirdi. Yəni Emin bir janr oxumurdu. Yəni aşıq aşıq mahnısını oxuyurdu. Klassika, muğam, bəstəkar mahnı, Tofiq Quliyev, Rauf Hacıyev. Hamısını bunların oxuyurdu. Pianist məsələn, pianistlə bilirsiniz, pianinlə oxumaq fortepiano çox ritmli seyir. Çətin bir şeydir. Olsam o ifa edirdi. Yəni, təhsil də olmamışdı, oxumaq istəyirdi. A, musiqi təhsili yox idi. Yox idi. Bizdə orta musiqi məktəbində İlşad İbişov yanında, İlşad İbişov var, muğam ustası. O da qeyd edildi. Onun yanına gedirdi. Müəllim öyrətmişdi ona. İlşad İbişov. O muğam ustasıdır. İlşad İbişov özü də Alim Qasovun tələbəsiydi. Gelmiş ancaq musiqi təhsili yox idi. Ola bilər ki, genetikdir. Çünki ailədə davasında var, anasının davasında atası var, gözəl oxuyan. Qardaşlar gözəl oxuyan. Yəni uşaq olanda onlar köhnə tələ şəhər var, Şirvan şəhərində, təzə şəhərində köhnə şəhər. Bura maşınla gedirlər, gəlirlər. Elə bir yol neçə kilometrdir. Bizim bunlarda olurdum, birim gələ, deyirdi, gedə ana gələ, sən dədə yoluna. Nənəm gələ, deyirdi, çöldən gedə. Orada çöl yollarda geçsəm, piyada gedər də, çöldün ara yollarını. Heç kim olmasın, oxuyun. Başlayırdı orada oxumağa, qışqırdı, səsin yoxlayırdı. İlk dəfə toyda 1993-cü ildə, sentyabr ayında olub, həyətdə xalam oğlan toyda, Allah rəhmət eləsin, Vəli Qədim olmadı. Aftanın silahı olub idi. Vəli Qədim olmuş şahidi. Yəni, o da hər adamın qismət olmadı. Balaca şahidi, Vəli Qədim boyda, qarifey sənətkarımız, yəni, bir şahid idi. Onlar hamısı tanıyırdı o. Seycah o kadar balaza danışıp gülün versen mağazı var. Onu. Ve sence oldu ki toylara gitmeye başladı? O vakit bizde modlu olan sənətkar Kamran Kamandar İbrahim. Kamandar İbrahim idi. Bir de Durna Hanım idi. Ebin önce adı da çıkıp deyilir, bir yapışa var, yaxşı oxuyur, hamı danışır da. Ama hala sənədə gedir, ha, red gibi de kız toyuna, öz qomar ben toyuna. Kemal dedi ki, burada bir oğula dedi, sən xoğul dedi mi? Dedi ki, biz onu nətər görün mən. Deyirlər, yaman yaxşı oxuyur. Dedim ki, yaxşı oxuyur, nədir, gözəl oxuyur. Emin də gördüm, əlində telefon, təzə telefon alıb, gəlir. Dedim, Emin, gəl bura. Dedim, bu deyil, dedim, bu deyil. Dedim, sabah gəl filan yerə, toya getdi. Kəmandarı gördüm, 3-4 dəfə toya getdi kəmandarına. Sonra Emin'i sərbəst ucu gördülər, Emin'i ucu, cəmaat özü istədi, gəlib aparırdılar. Kemal dedi ki, canım dincəli bir Emin'in oxuyur, toyu dar edir, ben gidiyorum dost tanış, o deyir yarım saat burada oxuyur, o deyir, o bir şey var ki, ben Kemal'a çayak dostu toyuna qonaq eləyirəm. Gəlir Kemal'a dedi ki, bir yarım saat oxuyur, dostum toyuna, yani bu getirir. Yani deyir ki, Emin'den arka aramda toyu aparır da güzel, lezzetli. Sonra 4-5 dakika sonra Emin üçün başladı, sərbəst, ansabıl yarattı, özü oxumağı. Sonra Səlyan rayonunda, Axı sənətkarımız, gözəl, ixtiyar gəlir o, Mərhum Həsən Ağa Sadıq olur. Çox Həsən Ağa gəlib, toya dəvət edir. Gülcü sənətkarı. Hətta bizdə bir məlumat var ki, o qədər sevilirdi ki, ayın bütün tarixləri toyuna doluydu. Boş tarixi yox idi. Yox idi. Yetkədi 2 saat, 3 saat. Məsəlçin, gəlir toy deyəm saat 9-da, sizə gələcəm saat 10-da, 11-də gələrdi, mütləq gələrdi. Sabah oturub gözlərdi onu. Bax, biz mənim oğluma o amaya girmişdik. Xalası demişdik, gəlib bizə. Məclis hamı yiyib içib, gözləyək Emin adı. Saat 12-də gəldi, oxudu. Saat 2-3 yerdir hamı oynadı. Emin deyək ki, hamı istəyirdi, çox istəyirdi. Sənətkarlar o axtarırdı. Özləri axtarırdılar onu. Emin'i çağırırdılar ki, bu cür səsi batırmaq olmaz. Həm atasının hörməti vardı, həm də özünün o hörməti qazanmışdı. Həm zövqə giyinirdi, həm mehriban idi. Emin gözəl uşaq idi. Bugün ona ailəsi qədər doğma olan dostu Zaur Qəniyev də öz xatirələrini bölüşüb izləyir. Emin bizim həm dostumuz idi, həm qardaşımız idi, həm sənət yoldaşımız idi, həm də bizim ansamblın müğənnisi idi. Biz sənətdən əlavə biz doğma və əziz qardaşımızı itirmişik. Onun yeri çox yandırdı bizi. O qədər gözəl günlərimiz olub bir yerdə, maraqlı insan idi, çox dəyərli qardaşımız idi. Müsbət enerji verirdi insana. Harada nə olsa, bir qanqarasılı olsa mütləq Emin düzəldirdi onu. Çox üzərində işləyən insan idi.
musiqinin haqqında ümumiyyətlə zəngin musiqiləri vardı, aşıq musiqiləridir, klasik musiqiləridir, türk musiqiləridir, xalq mahnılarıdır. Biz də özümüzə məsuliyyət hiss eləyirdik ki, qəfil başqa elə bir ifa eləyər ki, biz ona hazır olmalıydı. Məsuliyyətli insan idi. Gənc yaşlarında çox az müddətdə parladı. Amma tez də dünyasını dəyişdi. Qismət oldu. Dəfində deyirdilər ki, bizim arzumuz idi ki, oğlumun toyun emin eləsin, biz nə var az uzaq. Yəni, o cür yanırdı o insanlar, çox heyslənirdilər. Emin çox maraqlı, çox yaraşıqlı, elə istiqamlı insan idi ki, bütün xalqımız hamısı, cəmatımız hamısı onu sevirdi, həqiqətən sevirdi. Yəni, bir gün bu toyu belə oxuyub, sabahda görəsən eyni şeydir, yox. Nə qədər müğənni gətirdim bura, necə müğənnilər dəvət edirdim bura. Hamı deyirdi ki, yaxşıdır, amma emindir. Əvəz olmaz yoldaşdı, əvəz olmaz sənətkardı, əvəz olmaz qardaşdı. Emin dünyasını dəyişən günlərin 18 ildir ki, bizim ansamblın adı Emin ansamblıdır. Emin qrupu gedir. Hər məclisdə Emin xatırlanır. Çünki o ansamblın adı çəkilən kimi insanlar sırası yaddaşlar təzələnir ki, hə, Emin belə. Yəni, şükürlər olsun Allaha ki, biz də onun adını yaşadırıq. O bizim olsa qəlbimizdədir, canımızdadır. Allah da belə qismət elədi bizə ki, hər gün indi bizə nə qədər qismət olacaq, hər gün onu hələ məclislərdə o xatırladır o adam. Onun adını yaşatmaq üçün dostları da qeyd etdi ki, ansambla Eminin adını veriblər. Bir də hadisə baş verən yerə dostlara gedib işarə qoyub. Bizdə belə bir məlumat var ki, unudulmasın. O vaxt işarə qoymuşdular, sonra o təzə ki, yol çəkdilər. O təzə yolu çəkəndən sonra o artıq düşdü planada o yer. Yəni, biz adətdə avara düşən yerdə, qəza olan yerdə kimsə... Hər dəfə aparıb ola gül qoyursanı, işarə, lentiyla, qırmızı lentiyla orada çirib. Sonra yol genişləndi. Bakı Qazaq yolun yeni inşasında. Pirsad yolu ilə Acqabın arasında olmuşdu o. Eminin həyatı dəyişmək də çox acın-acaqlı oldu. Mən indi hekimiyyatımdadır. Gördüm evə, obidə gəlmişdim, gördüm, zəng gəldi. Telefonu açdım, adboy getdi. Kimsə mənə tanıyanlar evini avariyyət üçün zəng eləmək istəyib, risk edib deyəm bir sözü. Ki, Emin avar üçün. Sonra gördüm, Eminin səsidir. Nə olub, ay Emin? Həm avar eləmişəm. Bu maşını almağı da mən elə tam bilmirdim, maşını alıb. Bu maşını təzə alıb, 15 gün dalıb. Heç sürür, fərdə sürmür. BMW S-Class-da o maşını təkərər keçər. Telefonun danışdırıqda qəfildən abo çəkib, turbuzu verib, turbuzu verib də maşını fırlanır. Emin yaşayardı, ancaq onu düzsüz avar üçün üçün bunun qabırları sınıb, bu özü maşına düşüb. Cəmatla danışır, öz başına baxıb, sonra oturub başına uzatmayıblar. Uzansıdır, məsələn, qara cəhəri onun sınmış qabraları dağıtmayacaq. Gördüm ki, Emin deyir ki, əmi avar eləmişəm. Dedim, nə qarşı, dedim, maşında uşaqlar da yerdə cəmat tanıyırıq, Emin hamı tanıyır. Maşından gətirilir xəstəxanaya, mənim üçün özüm tez gəldim xəstəxanaya. Baş həkimi hamı tanıyırdı, pastanı, onların hadisə olan da orada olurum. Baş həkim Murad Rəhmətlik gəldi, reanimasiyada bütün həkimə topladı, Eminin gözü, Emin gəldi. Gəldi, uzatdı, tiz bunu maniyyəzat edirlər, bu Emin də hamı tanıyır, xətrinçdi. Gördə başqa kimdir ki, Mirzə müəllim bir dəqiqə bəri dur. Dedi, bunun 15 dəqiqə ömrü qalıb, 15 dəqiqə. Bütün dünya vuran başıma. Emin belə baxır üzmə, ağzından qan gəldi, sonra yapışlar, həmin mənə köpək eləmədim.
bağışlasan. Mehmet'e bilinmedim. Elvis Hasan öldü o. Tanrı'dan kan geldi öldü. Boşluklar var hep hayatta. İlişenlerine gelirik. Yeri görünür, yeri bilinir gibi yoktur. Kariyerasının yükseliş mərhələsində aramızdan ayrılı ve bildiğimiz kadar nişanlıydı. Bəli. Arzuları yarıda kaldı. Bəli. Oğan atası milsəleşdi bizdə, kazı, kızın atası. Kız özü de Alifiz Ahmet oxuyurdu, yok. Ahmet oxuyurdu. Nişanda iştirak edici çok güzel. Ancak Emin, elə babası dedi, nişanlına göre görüşmedi, güle güle otlu başına gitti, Bakı'ya gidiyor, bu sənət alacak. O kız, o indikiler kızlar olamazsa dərk eləyir nişanını, sənət alacak. O kız dərk eləyir daha, sabah kızlar. Ama o kadar, biraz görsək ki, qəlbi də, nişanım getdi, gəzməyə aparmadı. Gəldim bunlara, pozisyonu gördüm, xalamızda tək koymurdu axı. Gəldim ki, deyir ki, bəs kız ağlayır, niyə? Dedi, evin bir həftə yoxdur. Sən gəldim, axı, dedi ki, evin bəs, gələrəm. Heç biz orada oturursa geldi çatırdı. O geldiğinde yolda gülüm gülüm marsı var. Hı hı. Gülüm gülüm. Onu yazmıştı nişanlısına. Toyda okudu bu söhbət. Kızın gönlünü aldı elədi. Rəhmətə gedəndə ilk defa onu Cavanşir Məmməd okudu. Dedi ki bunu Emin Cəbrarov yazıb. O mahnı gülüm gülümü okudu. Ben yadımda dediği kimi. Eğer səhv eləmirəm Cavanşir müəllim okudu. Ve dedi ki gülüm gülüm marsı Emin Cəbrarovun yazıb. O mahnı rəhmətə gedib belə yada saldı. Emin rəhmətə gedərsə onun 40 gün anasının yanına kız ayrılmadı. Neçin giymedi kız bir defa kaçta oldu ne var giymedi. Töy de giymirdi. Hayır. Töy olmadı onun. Nişansı gelirdi. Demir Hoca 5 yıl gelirdi birinin yanına. Olmaz zaten o da cavan kızdı. Yok bütün bunları özümüz de diyoruz ki. Çok gelirdi sen... de kalırdı burada. Hiç. Ahri bündü balı sen olmaz da böyle. Hayat böyle. Hayat devam ediyor. Olmaz. Bu Hasan Hacı mı böyle olur? Sonra aile kurdu, Allah hoşbaxt eylesin. Ayşe hanım idi ondadır. Yani əlaqələriniz hələ də var. Orada böyle atasıyla qardaşlı özü, böyle əlaqəmiz var. Gördüm, mən tanıyorum da. Valideyn üçün ağır dərddir oğlu itirmək. Emin Cəbrayılovun anası oğlu ilə bağlı danışıb, izləyək. Hələ də baxıram, axtarıram, gözüm axtarıram, ona da aşağı yoxdur. Çox əxlaqlı, çox tərbiyəli. Atası rəhmətə gedəndən sonra gəldi, dedi ki, mama, maqintafonu qoydu, atasının üçsəydi. Dedi, qoymayacağım papamın sənətçisi. Sonra geldi ki, ben yapar 7-17'ye. Götürdüm, apardım Nazim Abbasov'un yanına, sağ olsun. Kabul elədilər, okudu, Seyqat əsnif okudu orada. Sonra Ümit 95'e idi, oraya apardım. Ondan sonra maşallah özüyle kalktı toya gitti, toylara gitti. Yani ki, istedadı çok büyük idi. O 9 ayında mahan okuyup, 9 ayında. Her güzellik, her şey vermişti ona. Bədnəzər öldürdü onu. Onu bədnəzər apardı. O Bakı'daydı, o belə hadisəyə düşməmişdi. Bir saat qabaq, mənə zəng elədilər 10 nömrəli məktəbdə. Dedilər, salla gələndə onun başına düşür. Məktəbdə bu dəqiqə onun söhbəti gedir. Mənlə danışdı, dedi, gəlinəm, mənzil başına çatmadı. Nə qədər canım var, yanıram. Necə özü gözəl idi, elə xasiyyəti gözəl idi, əxlaqı gözəl idi. Amma bütün cahalların toyun, hamının toyunu Emin elədi, özünə toy eləyə bilmədi. Amma Emin bir günlər oxuyacaq, Emin sənə təbrik edilən. Subaysan, sənə toyunda inşallah. Nişanlamışdım, nişanlısı
kaldı, tatu eləyebilmedi. Nişanlısı 5 yıl onun yolunu gözlədi. Dedim, kızım ne gözləyirsən, o yoktu. O hayatta yoktu. Ta o gözləməyə dəyməz, sağ olsun. O da yaxşı yolun tuttu, gözlədi, sonra gitti. İndi da eminsiz günlərimdir də. Eminsiz günlər mənsin nətər olar, qarandıq. Qarandıq dünyadır mənsin. Yani evinden sonra da ne mən toya gitmirəm, hələ indiyəcəm bir məclisə gitməmişəm 18 ildir, pazara gitməmişəm, çıxdığım belə bu bir paket evə getirəm oradan bir də bura qayıdıram. Yani evinin yeri mənə heç kəs verə bilmir, verə də bilməyəcək. Evin bir tarixi, evin bir qızıl tağıydı düşmüşdü. Amma haif ki, getdi. Ölüm xəbərim mənlə bir 10 dəqiqə ondan qabaq danışdı. Dedim, emin, haradasan, de gəlləm, buradayam. Sonra gəldim, gördüm, bacım deyir ki, qonşu çağırır səhər. Qonşu çağırır deyəndə gəldim, dedi ki, uşaq avariya düşür. Vay, tez maşın oturdum, getdim. Getdim, gördüm, yatıb. Uzanıb, dedim, ama, dedim, canım, ama. Dedim, ama. Bir söz sən eləyərsən, dedim, eləyərəm, başa dönüm. Dedi, həkimlər mənə çox gözəl baxdı. Bütün həkimlər gəldi, mənə baxdım, ama sən bir dənə söz deyirəm, ağlama. Gördüm, uşaq xırıllayır. Çıxdım, onda sonra özümdə olmadım. Gəldim, özümü boğdum. İki dəfə özümü boğdum, bronxlarım ilə ondan qaldı. Boğdum, axırıncı nəfəs açdılar məni. Düşməni düşmənlə barışdıran oğlan idi. Bəlkə də mələkdə onu Allah apardı. Hamıya toy etdi, amma özünə toy eləyə bilmədi. Bəli. O deyir, yara sağalar, bilmirəm, barmaq əsr sağalır. Evinin yarası sağalsa yenə qan axır da, ürəyimiz qan ağlayır. Görsünüz, onun anası o xırılır, bitər danışır. O hamısı dəfələrlə cəmat da bilir ki, dəfə yaşaya bilməz, anası yaşaya bilməz. Belə görürsünüz də. Anasının niyə evi, işi, evindən sonra hamımız onun yanındayıq, hamımız ona dəstək. Qızı, uşaqlar, nəvələri, amma yenə evini o hər gün deyir ağlayır. Saçını göstərir, indiki bir saçını rəy də qoymayıb. Onu tək bıraqsa çoxdan öldürürdü belki. Belki o boğub öldürəcək, hərib öldürərdi, imkan vermirlər o tək qalmağa. Hamı deyir ki, Ləfə xanım öləcək, yaşamaz. Amma ansambl ad vermək, toyda indi də deyirlər ki, çıxış eləyir. Emin ansambulu və hər həftə gəlib ona anasa dəqirlər. O nötrilənətdən anasa bir yaşam verdilər. Elə bir uşaqları gördü, o gəldi, öptü, bildi. Onlardan elə bir Eminin uyunu onlardan aldığına görə anası yaşayır, bir gün yaşayır. Midi otoldu, biz qaldıramırdı. Millət qoymurdu qaldırmağa. Qadınlar imkan vermir ki, midi apara biz dəfirləyik. Bir 4-5 saylə qaldı yerdə, evin qabağında. Gücünən mən, pavrota az qalmış, pavrot eləyən yerlər var. 5 kilometr sonra Emini mən bəzənmiş. Nə təbəzəmişdi o maçlı, onu görürüz. Onun hamısını mən təşkil etmişəm. Qəbirin də qoyulmağında, sonra hüzünün verilməsində cəmaat gəlirdi, heç bilmirdi. Axşam saat 4-5 saat məcburdu mən gedəcəm. Heç bilə mən sözümdən çıxmırdı. Hamı çox istəyirdi onu. Heç bilə amaq istəmirdi ki, o ölüb. Sən təsəvvür elə ki, o günü gecə saxladı, axşam çağırmış, gecə səhər dəfələdi. Moskvadan qardaşlarım qovum ağrıba yığıldı, gəldi. Hamı gələn deyir ki, oğlum ölsün, emin dursun. Hamı deyir, o deyirdi, mən ölüm, emin dursun. Millət hamısı ağzından çıxamır, o deyir ki, belə deyirdi, belə. Yəni o qədər sevgi qazanmışdı. Bəli, özə hörmət qazanmışdı. Mən ilk dəfə kimi sən dəfin mərasimində xonca görürdüm. Bunlar xonca bəzərlər, nişan xonçası kimi. Tanımadığı adamlar ilə çox, tanımadığı adamlar. Bir də Allah rəhmətən Zahid Kalanat ifasıda, Zahid Əli, mərhum. Ona dedilər ki, vağız ala salarsan. Elə Mirzəm dedi ki, axunda olar olmazdı, valla olmaz, dində olmazdı. Biz özümüz də birlik olmaz. Dostum, sadəcə olaraq təsəlli almasın. Yəni, yenə qoymadılar. Zahid orada iştirak edir. Vaxt əlinə. O, yəni ki, o toy qismət olmadığına görə. Dəfində də bu məşhurlar öz tayfüşlərindən var gəlmişdilər çox, hamısı. Yəni, kiçik vaxtda çox hörmət qazanmışdı. Misal üçün, skripka ifasım, Ramil Əsən, o Brilliant xanımın ansamblı demək var. Elman Namazoğlu, bunlar gəlmişdi. Yəni, atasına görə də Akif Samzada gəlmişdi. Həyatda da Emin sağalmayan yara iz bıraxdı biz isə hamımız. Onu qoruyurdum, ancaq yenə qoruya bilmədik. Emin tələskən idi, onun gözəli bir tələskən. Hər şeyə sübət eləmək istəyir, tələskənlə bizim hamımız da var. Məndə də var tələskənlə. İstəyir ki, iki dəqiqədə hər şey eləsin. Ölümündən sonra o üzə bənzər bir sima ilə qarşılaşmısınız heç?
Tahir var, Hazı Tahir. Arvada Hazı'ydı, o da Hazı'ydı. Utmuşuq, xalamla dərtləşirik. 40 ərəfəsi cümə axşamı gəldi. Qayıtdı ki, arvada ki, axşam evini yuxuda görmüşəm. Evinin yeri yaxşıdır, evin cənnətdədir. Anası özünü öldürdü. Mən özüm tükümdür, o nətlə evini görmüşəm. Elə danışıq edib ki, bu, dünən eminlə ərarlar orada olublar. Belə söhbətlər şey olurdu. Sonra heç 40-ı çıxan şirirdi ki, bir dəfə o bir xalası gəldi ki, qonşu deyir ki, Emin'i Bakı'da gördüm, böyle keçdi. Bizler de ki, deyirəm de, sənətkarın ölümü, insan inanmıyor ki, sənətkar ölə bilir. Biraz inanmıyor. Hamımız, belki sağdı. Böyle bir 10 gün böyle söhbəri yayılır ki, güya Emin sağdı, Bakı'da görüblər. Üç Emin ölümü, bastırlar Emin'dir. Bak, böyle şeyler olur, bak, dəfələrlə. Batısı oğlu, o da Emin'e bak, balaca oxşarı var. Balaca oxşarı da biraz kökdü. Türkiyədə yaşayır, Türkiyədə oxuyur. O, dayısının yolunu elədi, oxudu. Onun səsi balaca oxşadı ona, ancaq o şirini verənmədi. Elə qol ağsızlar deyirlər, Emin oxşarı arvatladı, yanında dəfələrlə musiqi. Emin oxşarı var, ancaq Emin deyirdi bu. Hər dəfə özümüzə borc bilirik o izlərin məzarını ziyarət etməyi. Bu dəfə əməkdaşlarımız Emin Cəbrayılovun məzarını ziyarət edib, izləyək. Çox sağ olun, mən də Anarı təbrik edirəm. Anar, xoşbəxt ol, qardaş. Allah səni... Həmişə necə deyirlər, xoşbəxt edir. Həyatda ne eləyim, necə eləyim deməyəsən. Ovcumda gözyaşım süzülüb gedir. O ipək saçınla əllərim ezilir. Senin bu hicranın qəlbimi didir. Bizi ayrı salan taleyimizdir. Sen sehrada gül olup bitseydin eğer, ben senin için dönüp bir içim olsun. Bülbül avazılara vay evi. Sen sehrada... Anasın meydanda pek koyamıyordu. Vay evi biz gel ay evi. Ben senin için dönüp bir içim sum olardı. Aynen, sensiz günüm yoktu kardeş. Arma yaman zulüm eledin, arma yaman zulüm eledin kardeş. Kıyamata tezahı adam, kıyamata tezahı adam, kıyamatta göreceğiz gayet. Adamın aziz kiramı ol, ay eminim layla, ay eminim layla. Allı gildi bana, ay emin gel, ay emin gel, ay emin gel. Yandım aman, öldüm aman, derdelim, derbizdim Biraz, kişi de biraz özünü toparlayabilir dese ananın işi çok çetindi. O yüzü görmeye şansınız olsaydı ona ne deyirdiniz? Ben kaçıp o kucaklayardım, Emin deyirdim. Başkasını bilmirəm. Kucaklayardım, ellerini öpürdüm, yüzünü öpürdüm. Deyirdim, haradasan ne sabah. Onun yokluğu ile, ölümü ile barışmak çetindi. Elbette. Size doğma olan o yüzle üzlesiz. Düşünüm ömrümün en şirin güzel.
sen nəğməsi sən. Oxşarlığı var. Elə bil, bak ömrün axırlarını xatırladı. Axır o ayların. Həmin görmüşdü. Baxışı var da, mənə baxırdı. O həmişə baxıb belə gülürdü. Nəyəsə, elə bil, həmin anlardı. Kimisə görür, mənə göz qaş edirdi o. Ki, plancasa bağlı belə. Siz onu xatırladı. Onu xatırladı, onu xatırladı. Allah sizin özü uzun ürəsini can sağlı versin. Siz büyüdünler bizi Emin'le elə bir qoğuşdurdunuz. Emin'le elə bir yanımızdır. Bak, ben burada oturmuşdur, bir söhbət edin. Bak, o cür siz veriş ağzına çok sağ olun. Bu aralar içimdə bir yangın var. Hem yorgunum, biraz da suskunum. Sabah olmaz, gönüldə yar sancı var. Hem xırgınım, biraz da mutsuzum. Arada qalan Oğuz, Emin Cəbrailov ömrünün ən gözəl çağında aramızdan ayrıldı. Bəlkələr, kaşkilər çoxdur. Amma təəssüf ki, o bugün aramızda yoxdur. Allah rəhmət eləsin.